Bugünkü sualımız bel ağrısı hər zaman bel nahiyəsindənmi qaynaqlanır, yoxsa illər öncə keçirilmiş hər hansı bir ayaq biləyi zədəsi və ya daxili orqanlardakı gərginlik onurğa patologiyalarına səbəb ola bilərmi? Sualımıza cavab olaraq mən sizinlə bölüşmək istəyirəm ki, müasir fizioterapiyada biz onurğanı və yaxud bədəni ayrı-ayrı hissələr şəklində deyil, tam biomexanik sistem kimi kinetik zəncir şəklində dəyərləndiririk. Bu zəncirin hər hansı bir halqasında baş verən pozuntu irəli zamanlarda başqa sahələrdə kompensator dəyişikliklərlə qabağımıza gəlib çıxa bilir. Məsələn, illər öncə keçirilmiş hər hansı bir ayaq biləyi zədəsində tam bərpa olmadıqda bu yerində hərəkət məhdudluğu, stabil olmayan oynaq qalır və insan şuuraltı olaraq yerişini dəyişir. Dəyişmiş yeriş zamanla çanaqda asimetriyalara, bel oma əzələlərində qeyri-bərabər yüklənmələrə gətirib çıxara bilir. Və bu şəkildə də davam etdikdə bel oma fəqərələrinə düşən mexaniki yük artır, nəticə etibarilə disk degenerasiyaları, disk yırtıqları kimi patologiyalar qarşımıza çıxa bilər. Digər tərəfdən, daxili orqanlarımızdakı xroniki gərginlik də belə ağrılarımıza səbəb ola bilər. Bu viscerosomatik mexanizma nəticəsində yaranır, yəni daxili orqanlarımızda davamlı impuls bel əzələlərinə ötürülür və reflektor spazm yaranır. Bu spazm bel əzələlərindəki gərginliyi artırır və bel fəqərlərində biomexanik tarazlığın pozulmasına gətirib çıxardır. Əgər biz müalicə zamanı bu kompensator dəyişiklikləri aradan qaldırmasaq, ağrı ya qalıcı olacaq, ya da qısa bir müddət sonra təkrar geri dönəcək. Müalicənin effektivliyini təmin eləmək üçün mütləqdir ki, fizioterapiyada biz bel problemləri ilə yaxınlaşan pasientlərimizi sadəcə bel nahiyəsi olaraq dəyərləndirməyək, ayaq biləyi, çanaq, dizlər, duruş, yeriş, hətta nəfəs mexanizmasına da önəmli şəkildə diqqət yetirməliyik. Yalnız bu şəkildə müalicəmiz həm effektiv olacaq, həm də yerdə yatan səbəbi düzgün şəkildə araşdırıb tapa biləcəyik. Təşəkkür.